ifade etmek istedim. Sizin yakınlarınız torpaq uğrunda, vətən uğrunda həlak olmuş şəhidlik zirvəsinə yüksəlmiş. Allah bütün şəhidlərimizə rəhmət edir. Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Azərbaycan Respublikasının Prezidenti Cənab Ali Başkomandan İlham Əliyev şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti əbədi olduğu kimi Beyləqan rayon icra başçısının da şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqəti danılmazdır. Mən Vəliyevə Rübabə Hüseynqızı Cəmiyyət və İctimai Nəzarət İctimai Birliyinin rəhbəri olaraq İnforum Xəbər TV kanalının rəhbəri Azər Xudayaroğlu Kazımovla birlikdə əməkdaşlıq edərək şəhid ailələrinə, Qarabağ qazilərinə, Qarabağ əlillərinə qayğı və diqqət göstərir və bu kimi ailələrdə oluruq, öz qayğı diqqətimizi göstəririk. Belə ailələrdən, bu kimi ailələrdən biri də Əsədzadə Zaur Teyyiboğludur. Şəhidimiz ailəsinin evindəyik, ailəsini ziyarət etdik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. Və mən istəyərdim ki, indi şəhidimizin atasına söz verək. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun. İstəyərdim ki, şəhidimiz haqqında bir ata kimi az da olmuş olsa danışardı, zəhmət olmasa. Şəhidimiz hərbi həqiqi xidmətə getmişdi, əskəri, 3 ayın əskəri idi. Yəni, ruh yüksəliyini əskərə göndərmişik. Getib öz xidmətini yerinə yetirəndə 44 vətən müharibəsində oktyabrın 9-unda deməli 9-unda şəhid olmuşdu. Allah bütün şəhidlərimizə rəhmət etsin. Başqa nə deyə bilərəm? Çox sağ olun, təşəkkür edirik. Bir ata kimi Zaurun şəhidlik zirvəsi mübarək olsun. Allah rəhmət eləsin cəmi şəhidlərinizə. Salam, hər vaxtınız xeyir olsun. Demək, bu gün biz Binnətli kəndi oldu. Beyləqan rayonunun Binnətli kəndində Şəhid Quluzadə Vəfadar Fəqan oğlunun məzarını ziyarət elədik. Burada atası... Gəlin bura, zəhmət olmasa. Əmsi, hə. Siz bir əmi kimi bu şəhidimiz haqqında biraz zəhmət olmasa danışın. Vəfadar bütün öz yaşıdları kimi vətənpərvər oğlan idi, əməksevər bir oğlan idi. Müharibə başlayanda artıq Vəfadar bir il idi qulluq eləmişdi. O pulemyotçu idi. Tərtə cəbhəsində vuruşurdu. Bütün komandirləri Vəfadardan çox razı idilər, döyüşkən olduğu, hünərli olduğunu deyirlər. O, vətən uğrunda həlak oldu. Bizi 30 ilin yox, bəlkə də 130 ilin, bəlkə də desəm, xəcalətindən onlar bizi xilas elədilər. Allah onların ruhunu beşli eləsin. Qəbirlərin onunla da olsun. Biz yeryüzündə yaşayanlar, Azərbaycanın indiki əhalisi şəhidlərə minnətdar olmalıyıq. Ona görə ki, onlar bizi şan, firavan həyata qoşdurdular. 30 ilin həsrətinə qaldığımız torpaqlara qoşdurdular. Azərbaycan yeganə ölkədir ki,
her bir yoluyla öz torpağını azad elədi. Biz Ali Başkomandana minnətdar olmalıyıq, ona görə ki, o xalqı öz yumruğu ətrafında, öz iradəsi ətrafında birləşdirdi və xalqımız öz torpağını azad elədi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin, çox sağ olun. Və mən istəyərəm ki, vəfadarın atası, xahiş edirəm, bir dəqiqə biraz yaxına. İstəyərəm ki, vəfadarın atası, bir-iki kəlmə danışın bu haqda, zəhmət olmasa şəhidimiz haqda. Allah bütün şəhidlərə rəhmət eləsin. Amin. Mən özüm də birinci Qarabağ müharibəsi veteranıyam. Onlarla qürur duyuram. Allah rəhmət eləsin hamısı. Vətəni üçün yetdilər. Hər oğlun işidir böyle vətən üçün ölmək. Nər oğlun işidir, onlar nərdir. Fəxriyirəm oğlumla. Çox sağ olun, təşəkkür edirik. Bəli, tək siz yox, bütün Azərbaycan xalqı fəxr eləyir. Bütün Azərbaycan xalqı bizim şəhidlərimizlə fəxr eləyir. Buyurun, siz də yəni özünüzü... Buyurun, bu haqda danışın. Allah şəhidlərimizə rəhmət eləsin. Bu bizim kəndimizin dördüncü şəhididir. Birinci Qarabağ müharibəsində mənim qardaşım, qonşum Kirbəm rəhmətə getdi. İndi hazırda bunlar şəhid olublar. Cəmi şəhidlərə Allah rəhmət eləsin. Şəhid heç vaxtı valideynin şəhidi deyil. Şəhid bütün Azərbaycan şəhididir. Bunlar 200 il Azərbaycanın itirdiyi 44 gün aldılar. 44 günə sübut elədilər, göstərdilər ki, yəni erməni faşistdir, erməni qançəndir, erməni bizim insanlara qan uduranlardır. Onların hamısının əvəzini çıxdılar. Allah bunlara qanı rəhmət eləsin. Özü də bugün şəhid olanlar, bəyək Əyüb qardaşın dediyi kimi, əminəvələridir. Bunların ulu babaları kəndimizin qurucularıdır. Bizim kəndimiz ən böyük kənddir, Beyləqanda. 12-13 min əhalisi var, ham bir-birinə qohu məqrəbədir. Kəndimizin qəbristanlığında Seyid Ağa türbəsi var. Orada ən böyük hörmətli şəhidlərdəndir. Kəndimizin böyüyü, kiçiyi, ahsaqqalı, qarasaqqalı sayan kənddir. Siz də zəhmət çəkib gəlmişsiniz, sağ olun, şəhidlərimizi yad edirsiniz. Allah Ali Baş Komandanı, prezidentimizin canını sağ eləsin. O, sağlıq olsun, bu alınmış torpaqlarda hamısı bərp olunar. Biz firavan yaşayarıq şəhidlərimizin qanı bahasına. Allah rəhmət eləsin. Amin, çox sağ olun, təşəkkür edirik. Demək, Beyləqan rayon Binnətli kəndində olan şəhidimiz Quluzadə Vəfadar Fəqan oğlunun məzarı önündə ziyarətindəyik. Allah cəmi şəhidlərimizə rəhmət eləsin, ruhları şad olsun, cəmi şəhidlərimizin ruhu qarşısında baş əyirik. Sağ olun.